evde de lambaçka zankaneli. Ah gaydası bele. Hatırlıyorum. Hele ben tez gidim de. Yoldaş Zeynal o tez. Tez iki. Armadın mı? Hayır canım ne yapmadın? İtti. Tanış itti. Komşun itti. İç. Beli iç. Azərbaycanın görkəmli teatr və kino aktyoru, komik faciə və dramatik rolların məharətli ifadəsi. Azərbaycan SSR xalq artisti. Azərbaycan Respublikası Prezidentinin fərdi təqaüdçüsü. Şöhrət və şərəf ordenləri laureatı. Aslanov Siyavuş Məmmədağa oğlu. Azərbaycan Realist Aktyor Məktəbinin görkəmli nümayəndələrindən biri. 1935-ci il sentyabr ayının 5-də Bakının Saray kəndində anadan olmuşdu. 1947-53-cü illərdə Atam Oğlan Rızayevin, Ağa Dadaş Qurbanovun, Qurban Musayevin, Ağa Səlim Manaflının dram dərnəklərində çıxış etmişdi. 1954-cü ildə az müddət musiqili komediya estrada truppasında, 1958-ci ildə Quba Dövlət Dram Teatrında işləyib. 1959-cu ildə Bakıya qayıdan Siyavuş Aslan Azərbaycan Dövlət Musiqili Komediya Teatrının yardımcı heyətinə işə qəbul olunur. Elə həmin il ağası Məşədi Bəyovun Toy Kimindir tamaşasında qoşun rolunu uğurla ifa etdiyinə görə aktyor heyətinə keçirilir. Uzun illər Azərbaycan Dövlət Musiqili Komediya Teatrının aparıcı aktyorlarından idi. Bir müddət həmin teatrın bədi rəhbəri işləyib və bir çox obrazların mahir ifadçısı olmuşdu. Siyavuş Aslan 1984-cü ildən Akademik Milli Dram Teatrının aktyoru kimi bir çox rəngarəng obrazlar yaradı. O, Bəyin Uğurlanması, Yol Əhvalatı, Əhməd Haradadır, İcran Tamaşası, Hacı Qara, Xüsusi Vəziyyət, Köç, Qaynana Əməliyyatı, Qəm Pəncərəsi, Qırmızı Qata və bir neçə filmlərdə rol alıb. Siyavuş Aslan uzun sürən xəstəlikdən sonra 27 iyun 2013-cü ildə Bakıda vəfat edib. İkinci Fəxri Xiyabanda dəfin olunmuşdur.